müxalifətə lider olaraq görürsünüz? Xeyr. Nəyə görə? Qətiyyət, qarbat, maqilə, spavit. Müxalifət lider mən olmam, mənim kimi olmam olmaz. Onlar öz işlərini gördülər və başımıza nə oynaşdılar, yaxşıdır. Həmən YAP partiyası onları yaratmamışdı, bəgə? Başqa sualı keçir. Elə bir siz, buyurun. Bəs ki, belə deyək də, o partiya yaratsa, ona üzv olarsınız mı? Qətiyyən yox. O axsaqqal kimi gəlir, məsləhət verirdi. Bunlara? Yaxşılır. Kim olab, kim olur olsun. Yatıb içəridə, özləri də səhiyyəmizə pis olsan biri də odur. Yəni, mən demirəm, insan deyək edib, acıqdırıb, qisas hissi ilə gəlir. Belə siyasət olmur, gəlim kiminəcə, qisas hissi aparım. Axsaqqal sən ölkəmizi qomusun, pis kökə. Gəlin, oturun, nə eləmişsiniz, cəhənnəm, bağışdan xalqımızda. Amma bu şəkildə yox, gələcəyəm, parti yaradacaq. Nə parti yaradacaq, 70 yaşım var. Sən əgər bir 10-da ildə oturasan, təzədən başqa parti yaradırsan. Qisas hissi ilə siyasətdə gəlmək olmaz. Biz hakimiyyəti sülh yolunu ötürmə variantını öyrənməliyik. Bu da bu çatmır. Bu ölkə bizimdir də, kimindir? Nə müxalifət? Hamı bir-birini tanıyır. Qohuma qırab adamı. Dediyim kimi keçmiş dəvə hamısı qudu olub, bir qız verir, bir qız alır. Olmaz. Yəni siyasətdə mən öz fikrimi söylürəm. Əlbəttə ki o gələcək öz tərəfdarları az deyil. Yer rivazın yekəsi odur. Traktorisi nazirliyin odur. Cəmaət bilindi ki başqa cəmaət deyil. Yeni nəsil yetişibsin kimi gəlçilər yetişib. Görürük da nə qədər olar bir qrup quldur, hamısı çaftalayırsın. Hansı nazir gəlir altdan milyarda keçir. Ortada nədir? Kimi tutmursan? Eldar Mahmudovu tutmursan? Onun üzərində 20-dən general getdi, düzdür? Və yaxud da digər məsələlər, yəni cəmaatımız kifayət qədər siyasi ağırlıdır, özdə biz gözəl millətik. Sadəcə istəmirəm mən, əli insan o kimi insanlar bizim lider olsun. Bəsdir. Eşək batır bir yerə, ikinci dəfə getmir ora. Əlini gördük də, hə? İndi nə edəcək o?